Salam, biologiya müəllimi Leyla İsmailova. Yay günlərində yaşıllaşmış durğun gölməçə suyunu ovcunuza alsanız, onun içərisində kiçik yaşıl kürəcikləri görərsiniz. Suyun çiçəkləməsi adlanan bu hadisəyə səbəb, xlorella və xlamidomonada adlanan yosunların yay dövründə kütləvi surətdə çoxalmasıdır. Bugünkü dərsimizin mövzusu, yosunlar ibtidai bitkilərdir, bir hüceyrəli yaşıl yosunlar. Müasir sistematikada bitkilər aləmi iki yarım aləmə, ibtidai və ali bitkilərə bölünür. İbtidai bitkilərdə hüceyrələr arasında vəzifə bölgüsü ixtisaslaşma getməmiş, ali bitkilərə xas olan toxumalar və orqanlar, kök, gövdə, yarpaq yoxdur. Tallom adlanan bədən quruluşu formalaşmışdır. İbtidai bitkilərə təbiətdə geniş yayılan yosunlar aiddir. Yosunların hüceyrəvi quruluşu qlav, sitoplazma və nüvədən təşkil olunmuşdur. Tərkibində xlorofil daşıyan xromatofora malikdirlər. Xromatofor sözünün mənası rəng daşıyan deməkdir. Xromatoforlar müxtəlif quruluşda olurlar. Yosunların əksər hissəsi su mühitində yaşayır. Ağac qabığında, rütubətli divar dibində plevrokok adlanan quruda yaşayan yosun növünə də rast gəlmək olur. Yosunların bir hüceyrəli və çox hüceyrəli formalarına rast gəlinir. Bir hüceyrəli yosunlara plevrokok, xlorella, xlamidomonada, çox hüceyrəli yosunlara Ulotrix, Spirogyra, Laminaria, qonur və qırmızı yosunlar və s. aiddir. Yaşıl yosunların qidalanması. Yosunlar əsasən avtotrof yolla qidalanır. Xlorofilə malik olduqları üçün suyu və suda həll olmuş karbon qazını mənimsəyərək qeyri-üzü maddələrdən üzü maddələr əmələ gətirir. Xlamidomonada bununla yanaşı, hazır üzü maddələri bütün bədən səthi ilə uda bilir. Bir hüceyrəli yaşıl yosun olan xlorella və xlamidomonadanın quruluşu ilə tanış olaq. Xlorella suda, nəm torpaqda yaşıl örtük kimi nəzərə çarpır. Xlorella su axını vasitəsilə bir yerdən başqa yerə aparılır. Hüceyrələri xırda və kürə şəkillidir. Yalnız mikroskop altında yaxşı görünür. Xaricdən qlafla örtülüdür. Sitoplazma və nüvə qlafın daxilində yerləşir. Sitoplazmanın içərisində yaşıl xromatofor yerləşir. İşıqda həmin xromatoforda fotosintez prosesi gedir və üzvi maddələr əmələ gəlir. Çoxlu miqdarda oksigen xaric edir. Karbon qazını, suyu və mineral duzları qlaf vasitəsilə bütün səthi ilə udur. Xlorella yalnız qeyri-cinsi yolla çoxalır. Hüceyrə daxilində sporlar əmələ gəlir. Bu zaman qlaf partlayır, sporlar xaricə tökülür, sonra hər bir spor yeni xlorella hüceyrəsinə çevrilir. Xlamidomonada. Xlamidomonada. Xlamido paltar, manada sadə mənasını verir. Ona paltarlı yosun da deyirlər. Bir hüceyrəlidir. Armud formasındadır. Hüceyrənin ensiz ön tərəfində bir cüt qamçı vardır. Bu qamçıların köməyi ilə o suda cəld hərəkət edir. Hüceyrə xaricdən qlafla örtülmüşdür. Qlafın daxilində sitoplazma, nüvə, kasa şəkilli xromatofor yerləşir. Onun həmçinin qırmızı rəngli gözcüyü, işığa həssas cisimciyi və yığılıb açılan vakuolu vardır. İşığa həssas gözcük işığı qəbul edir və xlamidomonada işığa doğru hərəkət edir. Yığılıb açılan vakuol artıq suyun hüceyrədən xaric edilməsinə xidmət edir. Xlamidomonada cinsi və qeyri-cinsi yolla çoxalır. Əlverişli şəraitdə əsasən yayda qeyri-cinsi yolla çoxalarkən,
Xlamidomonada əvvəlcə bir yerdə dayanır, qamçılarını itirir, hərəkətsizləşir. Sonra hüceyrənin daxili möhtəviyyatı iki bərabər hissəyə bölünür. Onlar da bölünərək nəticədə 4, bəzən 8 ədəd hərəkətli kiçik hüceyrə, zosporlar əmələ gəlir. Onların hər birinin sitoplazması, nüvəsi, xromatoforu olur. Hüceyrələr qılafla örtülür. Sonra ana hüceyrənin ümumi qılafı partlayır və yeni hüceyrələr xaricə çıxaraq müstəqil yaşayırlar. Hüceyrə daxilində bu cür bölünmə yolu ilə gedən çoxalma, qeyri-cinsi yaxud cinsiyyətsiz çoxalma adlanır. Əlverişsiz şəraitdə, su azaldıqda, soyuduqda, xlamidomonada hüceyrəsinin daxilində iki qamçılı qamitlər, cinsi hüceyrələr əmələ gəlir. Ana hüceyrənin qılafı dağılır və qamitlər suya tökülərək başqa fərdlərin qamitləri ilə cüt-cüt birləşir. Bu zaman onların daxili möhtəviyyatı qarışır. İki hüceyrədən zigot adlanan bir hüceyrə əmələ gəlir. Zigotun üzəri qalın qılafla örtülür. Belə vəziyyətdə onlar əlverişsiz şəraitdə uzun müddət qala bilir. Sakitlik dövründən sonra rütubətli və isti havalarda zigotun bölünməsi nəticəsində əmələ gələn 4 ədəd zosporlardan cavan xlamidomonadalar əmələ gəlir. Belə çoxalma, cinsi çoxalma adlanır. Şəklə əsasən, bir hüceyrəli yosun olan xlorella və xlamidomonadanın quruluşunu müqayisə edək. Xlorella qamçısızdır, kürə şəkillidir, xromatoforları dairə şəkillidir, ancaq qeyri-cinsi yolla çoxalır. Xlamidomonada iki qamçılıdır, armud şəkillidir, xromatoforu kasa şəkillidir. Yığılıb açılan vakuolu, işığa həssas qırmızı gözcüyü var. Həm cinsi, həm də qeyri-cinsi yolla çoxalır. Oxşar xüsusiyyətləri bir hüceyrəli olmaları, qeyri-cinsi yolla çoxalmalarıdır. Bir hüceyrəli yosunların əhəmiyyəti. Yosunların təbiətdə rolu çox böyükdür. Xlorella çiçəkli bitkilərə nisbətən daha çox günəş enerjisi odur. Fotosintez prosesi daha intensiv, əksər bitkilərdən 12 dəfə sürətlə gedir. Çoxlu miqdarda üzüv maddə hazırlamaq və oksigen buraxmaq qabiliyyətinə malik olduğu üçün bir qidalı yem kimi xüsusi hovuzlarda artırılır, maldarlıqda istifadə olunur. Heyvanlar həmin suları içdikdə xlorellaları da qəbul edir. Balıqçılıq təsərrüfatının əsasını yosunlar təşkil edir. Alimlər uçuş zamanı kosmonavtları oksigen və qida ilə təmin edə biləcək bitkinin xlorella yosunları olduğunu güman edirlər. Bugün biz bir hüceyrəli yosunlar olan xlorella və xlamidomonadanın quruluşu, çoxalması ilə tanış olduq. Gələn dərslərimizdə görüşənədək sağ olun.